Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə Şamaxının Meysəri kəndinə media tur təşkil edilib. Media tur çərçivəsində İTER Vitis Qafqaz şərab marşrutunun təqdimatı olub. Bildirilib ki, bu Qafqaz ölkələrini birləşdirən ilk yenilikçi transmilli marşrut ölkədəki şərab bölgələrini, zavodlarını və ev şərabları və şərabla əlaqədar arxeoloji qazıntıları tanıtmaq üçün birləşdiriləcək. Təqdimatda şərab növlərinin fermentasiya üsulları, rəngi, dadı və qoxusu barədə də məlumat verilib. Şərabçılıq üzrə Rus və İngilis dillərində fəaliyyət göstərən ilk onlayn portal Azərbaycan Wine As haqqında informasiya da diqqətə çatdırılıb. Daha sonra kütləvi informasiya vasitələrinin nümayəndələri üzüm və şərab istehsalının mərhələləri ilə yaxından tanış olublar. Belə hörmətli tamaşaçılar, bugünlük sizə çatdıracaqlarımız bunlardan ibarət idi. Gecəniz xeyrə qalsın.